Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev aprelin 27-sində Türkiyə Respublikasının Elm, Sənaye və Texnologiya Naziri Nihat Ergünün başçılıq etdiyi nümayəndiyyətini qəbul edib. Azərbaycan ilə Türkiyə arasında əlaqələrin müxtəlif sahələrdə uğurla inkişaf etdiyini vurğulayan Prezident İlham Əliyev, elm, sənaye və texnologiya sahəsində də əməkdaşlığın genişləndirilməsi üçün yaxşı imkanların olduğunu qeyd edib. Dövlətimizin başçısı Türkiyənin elm, sənaye və texnologiya naziri Nihat Ergünün ölkəmizə səfərinin bu sahədə əməkdaşlıq imkanlarının müəyyənləşdirilməsi baxımından önəmli olacağına əminliyini ifadə edib. Türkiyə Respublikasının Elm, Sənaye və Texnologiya Naziri Nihat Ergün, Prezident Abdullah Gülün və Baş Nazir Rəcəb Tayyib Erdoğanın salamlarını dövlətimizin başçısına çatdırıb. Nihat Ergün Azərbaycana səfərindən və Prezident İlham Əliyev ilə görüşündən böyük məmnunluq hiss keçirdiyini deyib. Türkiyəli nazir səfər zamanı rəhbərlik etdiyi nazirlik ilə Azərbaycanın müvafiq qurumları arasında əməkdaşlığın genişləndirilməsi ilə bağlı səmərəli müzakirələr aparacaqlarına ümidvar olduğunu vurğulayıb. Dövlətimizin başçısı Prezident Abdullah Gülün və Baş Nazir Rəcəb Tayyib Erdoğanın salamlarına görə minnətdarlığını bildirib, onun da salamlarını Türkiyənin prezidentinə və baş nazirinə çatdırmağı xahiş edib.